Hər kəsə salamlar dostlarım. Necəsiniz? Ümidvaram ki, yaxşısınız. Bugün sizlərlə birlikdə nə edəcəyik? Dostlarım, bugün əvvəlki hesabım, yəni görünməz boy kanalım, yəni özüm görünməz boy olduğum üçün dedim, daha hesabımın adı PlaySFF yox, görünməz boy olsun və görünməz boy geri qayıtdı. İstəyirsinizsə, inanmayarsınız da, gedin istədiyiniz kişidən soruşun. Yəni sizə aydımı da əzbər bilirəm. Baxın dostlarım, tez şəkildə yazdım və çıxdı hesabım. 787 198 86 32'dir dostlarım. Bu hesab görünməz boy. Özüm də görünməz boy olduğum üçün daha hesabımla birlikdə özüm də geri qayıtdım. Yəni hesabım qayıtmayıbdı çünki ban yiydi. Osurutdu hesab. İndi də kim istəyirsə də, yəni kim bilirsə, bir dənə zəhmət olmasa görünməz boy, yəni görünməz YT-nin klanının idisini zəhmət olmasa bir dənə yaza bilər. Yazanın da canı sağ olsun, yazmayanın da canı sağ olsun. Bir dənə zəhmət olmasa yorumlara, yəni bir dənə görünməz YT kanalının idisini, yəni klanının idisini yazmağı da bir dənə unutmayın. Bugün də sizlərlə birlikdə bir dənə yalnız Türkçədə deyəcəyim. Bilirsiniz, səs gəlir. Ona görə də getməyəcəm məncə də. Sizə çəkiliş eləyəcəm. Yəni görünməz YT klanına girdikdə daha iş birliyim olacaq. Ona görə də daha çəkilişlərimiz adımız davam eləyəcək. Siz də zəhmət olmasa əlinizdən nə qədər abunə gəlirsə, abunə dəstək gəlirsə, zəhmət olmasa bu il, yəni 2025 ilinə qədər gördüm ki, yəni görünməz boy, yəni PlaySFF qoymuşdum adımı. Gördüm ki, bu il 300 abunə olmayacağım. Adımı görünməz boy qoydum. Kim istəyirsə də gedib yaza bilər. Yəni öbürsü klanım GT Gamer silindi. Görünməz boy olmuşdu adı. 274 abunə. Profili də görünməz YT. Bir dənə də getmişəm indi görünməz boy yazmışam. İçində bir dənə görünməz boy 2 çıxdı. Nəysə, o da videolarını çəkə bilər. İcazəmiz var. Nəysə, videomuz bu qədər idi. Like atıp abunə olmayı, bildirim zilini açmayı unutmayın. Yəni görünməz boy geri qayıtdı. Siz də əlinizdən gəldiyi qədər like atıp abunə olun. Bu videoya da bir dənə zəhmət olmasa əlinizdən nə gəlirsə dəstək olun. Nəysə, çox uzatmayacağım. Sağ olun, salamat qalın.